Bir neçə gün əvvəl mənim telefonuma zəng gəlib və mənə zəng eləyən şəxs Fərəc Quliyev idi. Telefonda bildirdi ki, mehman, biz səninlə təcili görüşməliyik və bir neçə məsələləri müzakirə etməliyik. Mən də qorxmadım, çəkinmədim, getdim görüşə. Görüş təkbətək keçib, mən və Fərəc Quliyev olub. Siz indi öz qulaqlarınızla eşidəcəksiniz ki, bu Fərəc Quliyev mənə nələr təklif elədi, nələr vəd etdi ki, mən öz namizədliyimi geri çəkim. Biraz məni yaxşı tanıyırsınız. Mən də sözümü üstündə duran, ölçü-biçili bir davranışıyla. Burada yaxşı gedəndə ikimizin elektoratımız boşa elektoratdır. Bizim səsləri bölməyimiz yalnız yapa xidmət edəcək. Buraxılmış da arada bu deyək. Sən də bələdiyyə seçilərdə işləkilərdə orada hürmətdən var, risiklərdə tamam bırakmışsın. Ya belə formada getməliyik, səslərimiz azalmalıdır, üçüncü tərəfə avantaj veririk. Mən sənin, mənim vəkilim ol, yanımda ol, arxamda ol ifadəsini şəkildə istəyirəm və nəticəni bircə qazanaq. Sabah üçün deyək ki, mən seçildimsə, mənim dəstəyim arxamda olsun. Gəncək təşkilatı yaradarsansa dəstək verim, qeydi yaradarsansa dəstək verim, bir başqa formada olarsansa dəstək verim. Əgər mənim dediyim variantı qəbul edərsinizsə ki, mən seçkilərdə səni müdafiə edirəm, bir var geri çəkirsən, nazirliyi götürürsən. Bu biraz absurd olur. Niyə geri götürdü? Ehtiyat mı elədi, çəkildi? Burada artıq mənim komandam var. Müşahidəçi qrupamız hazır. Çünki biz hansı qərar veririksə, mən mütləq öz dostlarımla, komandamla bunu müzakirə eləyib sonra maddəm atmalıyam. Öz başına atmaq biraz düzgün olmaz, bu ölməsiz olar dostlarıma qarşı. Birinci kim desə ki, mən desəm ki, mən bir şeyə qərar qədərim, mütləq partiyanın məsləhətləşəsəm yalandır. Bu partiya rəhbərdir. İstənin azıqın mülkündə partiya liderinə bağlı. Sən komanda qatlan sənsin. Qərar sən verəcəksən. Və elə şeylər bakı onların müzakirə eləməyəcəksən və eləməyə bilərsən. Qərar özün verəcəksən. Bu saxlıq bir həftə sonra bir qərar verəcəm deyəndə, mən indi dediyim variantım bunu elə bilməyəcəksin. Sən mənə dəstək verməni artıq. Amma düşündün, getdin 5 gün, 10 gün. Sən artıq getdin görüşə. Vəkil olduğun, nə bilim, təqdim payladın, ya nə bilim, kitabsan, masa kitabsan payladın. Biraz bu mərhələdə sonra gəlib sən, tutaq ki, onu anlaşdır, razılaşdır ki, mən bizim günə görüşümüzdür olan dostum Fərəc Quliyevi müdafiə edirəm və biz gələcək etaplarda da bir yerdə çin-çinə getmək də maraqlıyıq falan. O mərhələdə onu demək çox çətin olar və bəlkə də mümkün olmayacaq hətta. Belə bir qərar alacaqsa, indən eləmək lazımdır. Mən tam çıxıb-çıxıb-baxılığına deyirəm. Tabi sən iki şey qoya biləsən, alib olaraq da. Mən maziyə gəlmiş, vəkil kimi eləmirsən tutaqçıda. Mənim müdafiə edirsən, vəkil kimi olmuşsan, gedirsən. Bunu sənə rüşvət kimi qəbul edəmək. Tutaq ki, müalimə cəlməsələri falanlar bir şey, çərçivə hazırlayırıq. La, bu şoxları tutaq ki, xərcləri çıxıb, bunu da qapadırıq. Mən açıq danışırım da sənə tutaq ki. Sən bununla, bunu edirsən, şunlarla danışırsan, çıxıb gedirsən. Amma mənə sərf edirlər ki, qalasan və mən vəkilim kimi də tutaq ki, mənə dəstək verirsən, sən sürün qüvvəsi var. Mən gözlədiyimdən daha açıq danışıram da, bəlkə kimsədən danışmaz bunu. Amma girsən ora, mən danışım uşaqlarla, bir həftə sonra belə, sən uşaqları işlədəcəksən, bir həftə 10 gün. Sonra birdən başqa qərar vermək üçün də bu istinai rəyib dostlar arasında dəyişməyə çalışacaqsan. O da rahat bir şey olmaz. O da onlara münasibətdə qeyri səhəmiz səslənəcək. Bu dönəmdə güzəşdən olarsa və biz də müəyyən şeylər anlaşaraqsa, sən hazırlaşırsan bir dönəm, tutaq ki, gələcəkdə bir komanda olaraq da sənə keçmək üçün də çalışaq. Məsələn, bu bir variantımdır. Təşkilatı quraq, gənclərimizi burada ülkəflətdirək, bir dənə əvvəl-əvvə qeydi yaradaq və s. projələr həyata keçə bilərik. Bax yəni, mən indi bu dəqiqəsində bir cavab istəyirəm. Biz gedirik, Fərz bəy, biz gedirik. Seçki nə olursa, burada yenə də ədalətli nə olacaqsa o olsun. Mən yenə də bunu qərarı elə-belə vermişim. Nəyəsə arxalanır, xalqın zəhrisi varsa biz gedirik. Mən düşürəm ki, biz mübarizəmizi aparaq. Siyasət debat təşkil edək. Bizim auditoriyada var, sizin auditoriyada var. Əgər bu... Onlar detallar da. O detallar... Prinsipi qəbul edəyəm və... Biz bir seçki mədəniyyətini
bir nümunə kimi gətirə bilərəm. Qabar əksəriyyət yerdir, bax. Mən istənilən amma, istənilən yerdir, istənilən deputat çıxır, hər kəs. Hər üstədən keçəndə namcət bilmirəm, bizim bayrən demirəm, hər yerdir. O biraz da düşünürlər ki, hər kəs gedə bilər, o da olur. Mən deyirəm ki, real olaraq da bu məsələdə. Mən udacağıma inanmam. Demirəm sizə zəhvsizsə. Hələ bir şey edir oranda. Bir bloger kimsə məni yüz gözə yaxına bakmasın. Çox üzülsən də, yəni YouTube-da tanınmıyor adamsın. Mən istəyirəm ki, burada maarifləndirmə, eksperiment qoymaq əvəzinə sən də məhkum edəyəm. Qoymayasın bir şeyləri, bura o deyil. Pragmatik olaraq da, anlaşırsa bir şeyləri anlaşaq, mənim xeyrimə çəkin. Mən ki çəkin, yanında ol istəyirəm. İndiki mərhələdən mənim konkret cavabım odur ki, biz mübarizə aparaq. İndi kim mutsa... Qazancın nədir sənin, məqsədin nədir? Qazancımı mən oje seçki kampaniyasında qazanacaq. Nədir? O artıq, o mənim hərəkət, o kampaniyalı... Bunu sən danışırsan, bax, mən sənə deyim, bax. Ola bilər, kimsə səndən, mənim qədər belə danışırsan. Sən potensialın mı, belə şeylərə ortaya qoyub, elədim belə deyə də. Bildim. Türmədə fədər çağırırım, onu da bildim. Amma elə məqamlar olur ki, o tək bıraxırlar sənə məsələrdə. Bu məsələrdən normal, pragmatik yanaşıb və normal şəkildə çıxmağı düşünürəm mən. Hesab edin, elə çıxmalısan. Bir düşünəcəksən bu gün. Hesab edən dərzi olur. Yox, bu gün bir düşün, mənə bütün cavab verin. Duyğusal, nə bilim, mən fədəkarlıq edirəm falan. Bunlar o qədər keçərli şeylər deyirlər. Mən sonucu görürəm qismən. Ona görə normal şəkildə düşünürsən ki. Mən buna görə gedirəm. Mən də sənə mənim əlimdən gələn dəstəyi hər formada eləməyə gözünün arasında olur. Bunu danışırsansa söhbətimiz alınır. Danışmırsa, sən gelirsən, aferinə gelirsən, mən də seçki gelirəm. Mən seçki olduramsın, normal sən çıxıb gelirəm, sən də aferinə boş gelirsən. Biz bayaq dedik, bu sənə rüşvət kimi qəbul eləmək. Sənin bağcana baxın, nə lazım olsa, xərclər 10-15 min manat civarında, onu verməyə sonra mən onu da hazıram. Amma sən mənə mühəmsizlik eləməli olacaqsan, səslənməyə xeyli götürəcəksən burada və rəqib mənə xeyli yaxınlaşacaq deyə, mən istəmirəm mənə yaxınlaşdım. Bu məsələdə nəzər al, düşün bugün, götürdə elə, bunu soruya saxlasan, uşaqlarla görüşün, mavinlə görüşün, bunu nə aldın? Gücün nəyə çatırsa bu millətə xidmətdə, onu eləyəcəksin. İnşallah ki, hər şey yaxşı olundan sonra, mən bəzi şeylərdə biraz da zorla sənə deyəcəm ki, memnun, bu şeyləri eləməyəcəksin, bax, bunları eləyəcəksin. Bu, soran işidir. Mən sənə dedim, qəbul elədiyim qərardan asılı olmayaraq, gələcəkdə yanından öz yerində. Mali dəstəyim verəcəm, qalanat olmayacaq, bu da öz yerində. Bunu, bu qərarı verməyəcəksənsə, mənə imkanın dağında pis eləmiş olacaqsan, səslənmək kəsəcəksən, düşün. Ona görə bir bu gün düşün. Yaxşı. İndiyə qədər mən heç bir namizədirəm, heçəncə dönəmdir bu dönəmdə. Heç bax, oturub danışmaq.